Ermənistan mediası iyunun 12-sində Azərbaycanla sərhəddin Zəngəzur sahəsində baş verən növbəti insidentin təfərrüatlarını açıqlayıb. Ermənistanın Müdafiə Nazirliyi bildirib ki, 12 iyunda Zəngəzurun Azərbaycanın Laçın rayonu ilə həmsərhəd Dıx kəndinin kənd təsərrüfatı ilə məşğul olan iki sakini traktorla Azərbaycan ərazisinə keçib. Qeyd olunub ki, Azərbaycan hərbiçiləri saxladıqları şəxsləri Rusiya və Ermənistan hərbiçiləri ilə danışıqlardan sonra sərbəst buraxıblar. Kanal 13 moderator Azay İstinadan xəbər verir ki, erməni mediasının gecə saatlarında yaydığı məlumata görə, güya Tex kəndinin sakinlərindən birində əl qumbarasının olması ermənilərin əsirlikdən qurtulmağına səbəb olub. Bu barədə News.amadıq kəndinin başçısı Nerset Şadunç danışıb. O cavan oğlanlar traktorla işləyirdilər və bu ərazilərin sahibi də onların yanında idi. Ot biçəndə 500 metri irəliyə gedərək sərhədi keçiblər. Onların hamısı 90-cı illərdə doğulub. Həmişə bu torpaqları əkib becəriblər. Sərhədi keçəndə təxminən 10 nəfər Azərbaycan hərbiçisi onlara yaxınlaşdı və onları daha irəli aparmağa çalışdılar. Amma bunu bacarmadılar. Sən demə traktorçulardan birinin yanında əl qumbarası olub və onun həlqəsini çıxararaq həm onları, həm də özünü partladacağını söyləyib. Beləliklə biz yaxınlaşana qədər onlar dayana bildilər. Sərhəd qoşunlarımızın komandanlığı ilə, 1-ci Ordu Korpusunun komandiri ilə və Rus sülh məramları ilə əlaqə qurduq. Qubernatoru da məlumatlandırdım. Danışıqlar nəticəsində bütün texnikanı geri qaytara bildik. Ruslarla aparılan operativ iş nəticəsində traktorlar bir daha həmin əraziyə girməməmiz şərti ilə geri nəql edildi. Hazırda hər şey qaydasındadır, vəziyyət sakitdir deyə kənd başçısı bildirib. Şadunçun sözlərinə görə sərhəd kəndlərinin sakinlərini silahlandırmaq bir zərurətdir. Bəzi sakinlərdə onsuz da silahlar var. Yəni biz icra rəhbərləri döyüş növbətçiliyi üçün onlara silah vermişik. Ancaq daha çox silah olsa, yaxşı olardı deyə erməni məmur belə deyib.